Salam dostlar, bugünkü buraxışımız tam fərqli olacaq. Bugünkü buraxışımızda artıq bilirsiniz, Bellona və Sonra Cycling birgə layihəsi var. Bizim təşkilatı dəstəyimiz Sonra Cycling, mən hal-hazırda dükandayam və Sonra Cycling-in Azərbaycanda rəsmi nümayəndəliyi, hamımızın dostu, Bellona təbii ki, Cəmşid. Cəmşid Cəmrədir, bir gələ salamlaşaq, onunla söhbət edək, daha ətraflı vaxt itirmədən biləcəksiniz, getdik. Salam aleyküm, gəlmək ola. Aleyküm, salam. Hoş gördük. Hoş gün olsun. Həmşə iki gün iş başındasın. Bəli, təbii. Nətərdir vəziyyət? Salamasını təşkilallah. Hoş gördük sənə deyə qədər. İnşallah xeyirli olsun yeni layihəmiz. Çox sağ ol, xoşdur. Bellonanın təşkilatı dəstəyi Sonra Cycling-dir və həm də ki, bundan əlavə sponsorumuz. Yəni, mənim geyimim məhz Sonra Cycling firmasındandır. Rəsmi nümayəndəliyi Cəmşid dostumuz, vəzifəçi dostumuz bu işə baxır, müraciət edə bilərsiniz. Cəmşid, bir sual var. Niyə məhz Sonra Cycling? Mən çox araşdırdım açığı, Sonra Cycling çox rahat olduğu üçün Sonra Cycling-i seçdim. Çox rahat özümü hiss edirəm sürərkən. Ona görə də Sonra Cycling. Maşallah, rəngarəng var. Yeni çeşitlərdə nə gəlir məsələn qış üçün? Qış üçün yeni çeşitlər, müxtəlif rənglər var. Elə dostumuz da operator çəkir, tanış ola bilərsiniz. Rənglər də orada da var. Məsələn, ən çox hansı geyimlər müraciət edirlər? Qara və bu rəng daha çox. Bəyənilir və satılır. Burada belə bir şeylər də görəm. Bəli, bəli. Bunlar nədir belə? Bunlar 2022-nin yeni nümunə üçün göndərilmiş şortlardır. Hələ ki, satışda yoxdur, amma nümunədir. Yer cəmişən, onu da qeyd edeyim ki, bunların artıq manjet hissəsi tam dəyişilib. Nurlan bəy, görə bilərsiniz sözsüz. Tikiş yoxdur artıq. Köynə modellərdə tikiş var idi, bunda tikiş artıq yoxdur. Çox rahatdır. Və bipləri də fərqlidir. Bipləri, bu hissəsi tam fərqlidir. Başqa nə var burada? Belə bir rəngi də var. Başqa özəllikdən bir də rənglərdir, bəli. Bu rəng də var, bu rəng də var və bel hissəsi tam fərqlidir. Burası çox nazik, setqalıdır. Yəni ki, almayın, ehtiyac yoxdur. Yəni, baxıb görmək lazımdır buna. Yoxdur. Baxıb görüb qərar vermək lazımdır. Bu yeni modeldir, Road Racer-dir. Bəli. Rənglər də müxtəlif olacaq, qaradır, göydür, sarıdır, hər rəng olacaq. Nümunə olaraq hələ ki, qırmızısı bizim əlimizə gəlir satır. Və özəlliyi də böyrdən zib olmalı. Çox böyür özəllik. Günəş işıqı düşəndən olsa necə olacaq, onu sürənlər bilir. Gözəl dəqiqdir. Həm ultra light-dir, çox yüngüldür, nazikdir. Mən onun altından da bunu mütləq gəlmək lazımdır. Təbii ki. Bəsləyirdir, bunsuz alınmır. Həm adam quru saxlayır bədəni, həm də rahat adam olur onun genəşi. Bir sual maraqlı, zəlzəli maraqlı, mənim maraqlı. İndi hamımız olur da tək istəyirsən ki, çıxarsan, heç kəs görməsin, rahat sürəsən, bir sürət yığasan, geyimin də fərqli olsun. Bəli, bəli. Geyimin içində sabırcının brendi. Özün tək istəyirəndə hansı geyimdən? Mən sonradan öncə müxtəlif brendlərdən istifadə eləmişəm, amma sonranı görəndən sonra tam səmimiz özündə ancaq sonradan geyinirəm. Bu, məncə, yoxsa... Daha çox bu rəngdən istifadə eləmək istifadə edirik, bəyənirik bu rəngi, bəli. Bu rəngi. Və elə bu rəngi də gənirəm, bu rəngi də elə ayrıq qoymuşam, özümündür. Bunun altından da qış termosu olur elə. Baxın. Aha, sən bununla gənirəm. Bunu gənirəm qədər, sonra da üstündən də bunu. Çox rahat, isti. Bu da məsələn var. Hə. Və geyimi də var, gizəm. Bəli, bəli, bəli. Yaxın gəl, yaxın gəl, gəl. Buna termo deyəmək, fəsləyək. Həm bunsuz, bu olmur da yəni. Cəket olmur, fəsləyək mütləq olmalıdır. Cəmşidin sesimi sırf bu dizaynda olan bu modeldi. Görək, niyə bu? Birazdan biləcəksiniz. Getdik. Cəmşid, amma tezləzlər, niyə görə məsələn bu? Bəh. İlk öncə nə ilə başlamaq istəyirəm? Çox rahatdır, həm hava bıraxmır, həm su bıraxmır. Təbii ki, hər yerdə şamil deyil. Deməli, hava su bıraxmır. Bəli, bəli, hava bu hissəsi. Amma bu hissəsi hava bıraxandır, yəni nəfəs alan hissəsidir, elə içərdən də görmək olar. Və burasında cibi var. Bu da əlavə pul var, baxsın, kart var, baxsın, çox rahatdır. Bu baxaq, göstərər ki, məli, baxın dostlar, tam aydın görsənir. Bəli. Hətta təhrəməyə vurmur, məncə bu. Bir də Nurlan qardaş. Cibdən daha maraqlıdır. Hə, böyrdən cib var, elə onu deyəcəkdim, elə qabaqladım mənə. Demək, bu həm telefon üçün yaxşıdır, əlverişlidir. Bu imkan vermir sənin telefonun buxarlansın. Adətən qışda diqqət eləmsən də ayrı bəyəndəri su olur. Amma bu imkan vermir də buxarlansın. Burası setqadır, rahatdır.
telefon için çok rahat ve imkanlı yok, bir telefon. Yok yok, azıcık telefon da var. İstersen koy bak. Bu telefon reklam demiyor ya. Telefon koydur ve öyle göründüğü gibi set kadı yani imkan verir. Ekran soğumağı koyamıyor. Evet, imkan verir. Ben bundan önce, sonradan önce bu problemle test tez rastlaşırdım. Telefonu götürürdüm, ekran bilinmirdi. Yani birinci temizleyirdim sonra. Ama artık İki buna dostum, böyle sağdan sonra... Sağ sol cibdi setka ve böyle değil de iki əlavə cibler de var burada. Değil mi? Biraz dört burada cibdi. Da ışık kaydarcısı da var. Yani gece vaxtı. Gece vaxtı çok faydalı. Onsuz da sen giyim, böyle deyim, rəngi seçimi pis değil. Bəli, bəli. Həm gecə nəzər almışam, həm gündüzü də. Bunun altından bəli, termonu gelirəm. Bu həm bədənimi quru saxlayır mənim. Həm də ki, isti saxlayır. İsti saxlayır. Çox rahatdır. Yəni dostlar da istifadə edib. Yəni, hamısı bəyənib. Mən hələ bəyənmirəm. Hələ qaynayıram. Super. Bəs bu da var dizayn burada. Bu da bizim bipimizdir. Bu həm su buraxmır elə. Bu çok maraqlı özelliği var. Su bırakmır ama nefes alan materialdır. Bunun pətisi de mantadan istifadə ediblər. İtalyandır. Çok da rahatdır. Sen de istifadə edəmsən, sen de təsdiq edə bilərsən. Tam təsdiq edirəm. Çok keyfiyyətli dostlar. Bunun dikişi tam fərqlidir. Sadəcə geyinən bunu hiss edə bilər. Çok şey danışmaq olar geyim haqqında. Ama dəyər. Həqiqətən də. Ama burada bir şey de var sən. Veya soruşdun. Bir deyirdin. Cəlbəri. Bu formanın belə bir... Boyun seçməkdə məqsəd deyilə uyğunlaşdırmışam da sensasiyonlu rənglər. Bəli, bəli, rənglər çox uyğun gəlir. Çox rahatdır. Həm də bəyəndiyim rənglərdən biri. Həm də narıncı rəngdir, həm də qırmızıdır. Yəni diqqəti cəlb edəndir. Belə baxıram, çox keyfiyyətli geyimdir dostlar. Yer gəmişim, mən belə uzun müddətdir Velona səhifəsini izləyirəm Instagram üzərindən. Belə fikir verirəm, sonra cycling gələndən orada izləyicilər bir çox yazır ki, bəs necədir keyfiyyəti? Sualları çox olur. Elə gəlməyin də çox faydalı oldu. Artıq bütün suallara burada çəkilişlə, bu videodan elə cavab olmuş kimi olar. Siz bayaq zarafat elədik, təbii ki, dedim, çox keyfiyyətsiz almayın. Bunlar bir zarafatdır. Mən özüm çox uzun müddət deyil, amma ki, bir VSBC için uzun müddət sayılır. Nəinki bu geyimlərdən, bir neçə geyimlərdən istifadə edirəm, cəmiş sağ olsun. Çox keyfiyyətlidir. Və mən özüm onda hiss edirəm. Uzaq, görürsünüz, uzaq rayonlara sürürəm, uzaq yerlərə sürürəm. Hətta Türkiyədə də belə, yayda, sonra sərhindən sağ olsun. Evet. Bizim artıq sponsorumuzdur Velonun geyimi. Çox da xoşdur bizə. Fərqliliyi hiss elədim. Əvvəl demirəm hansı geyimlərdə istifadə edirdim, amma ki çox fərqlidir həqiqətən də. Sonra sənin geyimləri çox tərifləməyin. Yalnız gəlin özünüz. Bunu geyinən bilər. Geyinib sürən bilər ki, bu respektiv üçün nə qədər fərqlidir. Yeri gəlmişəm, bir də motivasiya videomu izlədim. Sən de Velonu. Gördüm, çox bəyəndim. Bu geyimdən istifadə elədim, elə orada gördüm. Birinci başlarını elə termodan, sonra elə davamlı olaraq, ardıcılı olaraq Chelsea'dən istifadə elədim, orada gördüm, çox bəyəndim həqiqətən. Təşəkkürlər. O videodan yeri gəlmişkən dostlar, mən bir şey deyirəm ki, motivasiya videosu Azərbaycanda ən görüntüsü yoxdur. Mən çalışdım ki, tək bizim kimi yox. Bizim yaşda ona yeri gələnlər, yeni SP sürməyə başlayanlar var, 16-18 yaşında olanlar. Bəli, bəli. Ki onlar girdilər YouTube'a axtarırlar ki, görəsən motivasiya videosu bizdə var mı? Məsələn, görməyənlər girib YouTube'da izləyə bilərlər. 4-5 dəfə təkrar baxdım. Yəni, həqiqətən motivasiya sözü layiq bir yol. Yəni, geyim həqiqətən çəkilişə çox gözəl yaraşır. Sağ ol. Və inşallah davamlı olsun. Bundan sonra yeni videoları izləyə bilərsiniz. Həm Velon adam sonra Sarhing izləyə bilərsiniz. Həm sonra Sarhing'e daxil olub yeni mallarla tanış ola bilərsiniz. Bizə də çox xoş oldu. Velona komandasına da təşəkkürümü bildirirəm buradan. Hər vaxt qulluğunuzdayıq. Nə lazımsa buyurun, gəlin. Biz də sizə kömək eləməyə hər an hazırıq. Ünvanı deyə bilərsən Cəmşid. Ünvan bəli, Yusif Səfərov 2, elə Port Baku yaxınlığında yerləşir. Cavanşir köprüsünün yanı dostlar. Bulvara gedənlər bu tərəfdən keçə bilərsiniz. Bir geyimlərə baxın, geyinin. Yəni gəlib bir çayda kofe içə bilərsiniz. Məcbur deyil ki, bu geyimi alasınız. Gəlin sadəcə baxın, görün xoşunuza gələcək. Ümid edirəm ki, peşman olmaz. Təşəkkür edirəm Cəmşid, minnətdaram. Xoş oldu. Devamı olar inşallah, devamı gelir. Bugünkü bırakışımızda bu kadar. Gelen bırakışımızda yeni mevzuyla görüşene dek. Helalik. Sağ olasın.